Hər kəsə salam, necəsiz? Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Demək, bugün vlog başladıram. Həqiqətən çox pis vaxtlardan keçdim. Demək olar ki, depressiyonu yaşayırdım. Bilirsiniz, Aminin bu son yaşadığı problemdən sonra çox qorxmuşdum həqiqətən. Qorxu o qədər canımı hopmuşdu ki, o vəziyyətdən çıxa bilmirdim. Bunda sizin dəstəyiniz mənim bu haldan çıxmamda çox oldu. Allah hər birinizdən razı olsun. Çox motivasiyalı yorumlar aldım. Həqiqətən mənlə birlikdə o acını yaşayan analar, bacılar, qardaşlar gördüm. Allah hər birinizdən razı olsun. Həqiqətən mən çox xoşbəxtəm ki, sizin kimi bir izləyici kitləm var. Hansı ki, o qədər bloger var ki, izləyici kitləsi nə qədərdir, alma ki, onun içində ağzına gələni yazan olur, nə bilim, pis sözlər yazan olur. Amma mənim izləyicilərim həqiqətən həm qəlbən mərhəmətli, həm əxlaqən çox yaxşı izləyicilərim var. İnşallah ki, bu kitlə tez zamanda daha da artar sizlərin sayəsində və daha da yaxşı yerlərə gəlib çıxarıq. Hər birinizin yorumunu oxuyuram, cavab yazıram. Çünki bizi insanlara tanıdan, YouTube-a tanıdan siz izləyicilərsiniz. Ona görə sizi çox sevirik. Amin də sizi çox sevir, mən də sizi çox sevirəm. Ailecə hər birinizi çox sevirik. Allah hər birinizdən razı olsun. Videonu sonundan izləməyinizi xahiş edirəm. İzləmə saatımız çox az qalıb. Bu izləmə saatını bitirək ki, artıq mən buradan gəlir əldə etməyə başlayıram. Onun da səbəbini bilirsiniz. Övladım Aminə görədir. Çünki Aminin problemləri, xəstəliklərinə görə mənim yoldaşıma maddi dəstək də oluna bilmirəm. Yəni işləyə bilmirəm. Və çox gənc ailəyə bildiyiniz kimi həm iki normal uşaq, həm bir problemli uşaqla tək yoldaşım alınmır da, mən də ona dəstək göstərməliyəm. Ona görə inşallah ki, siz izləyicilər sayəsində həm sevərək izləyəcəyiniz vloqlar, həm hər zaman örnək bir ailə olaraq sizlərin sayəsində inşallah ki, qatqımız sizlərə də olar. İndi biraz iş görəcəm əslində. Prosto biraz özümə makyaj eləmək istəyirəm, çünki toparlanmaq istəyirəm, ancaq belə o haldan çıxa bilərəm. Başlayalım. Bunu da bildirim dostlar, səhifədə canlı açmaq istəyirəm. Canlı yayınımız olacaq inşallah ki, bunu planlaşdırıram. Hələ dəqiq deyil. Bir post paylaşmışam. Görüm orada nə qədər izləyici Amini canlı görmək istəyir, ona baxacağam. İzləyicilərimin istəyinə görə hərəkət edəcəm. Hər gün axşam. Çünki elə insanlar var ki, işləyir, işdə olur. Elə insan var ki, yəni o saatlarda evə gəlir. Ona görə istəyirəm ki, bütün izləyicilərim Amini canlı görsünlər. Tək Amin olmayacaq, çünki bilirsiniz, tək Amini paylaşanda YouTube-un bəzi, necə ki, TikTok, Instagram səhifələrində bəzi qaydaları var. YouTube-un da elə qaydaları var ki, hər asıda problemli uşaqlar sırf canlı yayının önündə göstərmək olmur. Özümüz də paylaşacağıq, yoldaşım da mənəm. Bilirəm ki, hər biriniz bizi çox sevirsiniz, mən də hər birinizi sevirəm. Belə maraqlı şeylər edəcəyik inşallah. Bugün həyat təmizləyəcəm. İstəyirəm biraz həyata düşüm. Həm təmiz havam olsun, həm də ki, biraz əl gəzdirmək istəyirəm. Həyatda güllərim sulanmalıdır. Mən gülləri çox xoşlayıram. Ev güllərini, həyat güllərini. Birisi dəqiqə. Hər üzürürsən, qızım çağırırdı. Ona görə çox yüngül bir şey eləyəcəm ki, çox insan məni belə halda görür. Özü də motivasiyadan düşür. İstəmirəm izləyicilərimlə baxsın, pis olsun. Düzdür, həqiqətən yaşadıqlarım çox ağır şeyler idi. Düzdür, biz daha ağırlarını yaşamışıq. Məsələn, Aminin əməliyyat dönəmində hər şeydə. Amma ki, fikirləşin, Amin bir il keçib son əməliyyatın üzərindən. Ondan öncə həftədə bir dəfə əməliyyat olunurdu. Gündə 2 dəfə əməliyyata girdiyi zamanlar olurdu. Amma bir ildir ki, artıq yaxşıya doğru gedir və bir anda elə bir şey yaşamağı məni çox stresli soxdu. Yoldaşım da deyir ki, sən güclüsən də, sən o qədər şey görürsən. Mən başa düşə bilmirsiniz, mən güclüyəm, düzdür. Güclü əslində heç bir qadın güclü olmaq istəmir. Heç bir qadın güclü görsənmək də istəmir. Sadəcə məcburuq övladımıza görə ayaqda qalmalıyıq. Deyirəm, sadəcə mən uzun zamandır ki, Aminlə dolu, qorxu dolu anlar yaşamamışam deyə mənə çox, necə deyim, stres keçirdim də o an. İnanırsınız ki, dünənlərim, baxın, bu bir ürək dərmanı, baxın, həqiqətən, bu bir ürək dərmanı, bir dənəsi də var orada, sakitləşdirici gecələr, baxın, sakitləşdirici dərmanı, gecələr bunları atıram, çünki hələ ki, tam istədiyim formada yaxşı deyiləm, normalda mənim özümdə panik atakı var, müalicə götürürdüm, uzun zaman idi ki, belə şeylər yaşamırdım, amma bu son Amin söhbəti məni çox pis elədi, həqiqətən. Çox yüngül bir dənə tuş çəkəcəm ki, izləyicilər məni daha yaxşı görsünlər. Bir də ki, yorumlarda oxudum dostlar. Demişsiniz ki, həqiqətən sən örnək bir anasan. Bunu eşitmək inanın ki, çox qürur verici bir şeydir. Çünki örnək ola bildiyim səndən xoşbəxt mən. Deyirlər, uşaqlarını atan analar var, belə normal uşaqlarını atan, xəstə uşaqlarını atan. Sadəcə onu deyirəm ki, onlar ana deyil.
onlar ana deyil. Yəni hər uşağı dünyaya gətirən ana olmur. Elə insanlar tanıyıram ki, elə mənim etdiklərim ki, mən vəzifəm də bunu övladım üçün edirəm. Elə insanlar var ki, uşaq dünyaya gətirə bilmir, uşaqları olmur, gedib yəni uşaq evindən uşaq götürüb onu böyüdüb boya başa çatdıran analar var. Yəni Allah yaxşı anaları qorusun. Həm də ki, mən anama oxşamışam. Mənim öz anam da övladlar üçün, bizim üçün hər şeylə keçib, hər şey eləyib. Mən anama oxşamışam. Ailə canlı olub mənim anam. Mənim anam ailə canlı olduğuna görə o hisslərim anama oxşuyur. Görünüş baxımından atama oxşuyuram. Belə necə deyim, bəzi xarakterlərim var ki, sərt yanlarım var. Düzdür, mən belə gülərüz görməyimizə baxmayın. Düzdür, ailəmə qarşı deyil, kənardan. Məsələn, qorumaçılığım var. Kimsə mənim ailəmə nəsə söz deyər və yaxud bir əzizlərimdən belə olsa, mən bu ailəni qurmuşamsa, yəni onun tək kişilər qorumur, qadınlar da qoruyur. Qadınların qoruduğu bir hissə var, kişilərin qoruduğu bir hissə var. Gərək onu bacarasan. Yəni mən icazə vermərəm ki, mənim ailəmə güldən ağır kimsə söz desin. Onda uşadayım mən. Bu sakit halım gedir. Bu qədər. Sadəcə kipimə tuz çəkdim və indi həm ev təmizləyəcəm. Amma ev vloguna bilən ki, sıxılmışsınız. Ona görə evləri təmizlədikdən sonra çəkməyə başlayacağım. Vlogu burada dayandıracağım. Birbaşa həyətə düşəcəm. Həyətdə vlogu başladacağım. Mən buranı təmizlədim. Şöyle otağım hazır. Belə qışdırdım. Bax, sizə bunun duruşuna bir dənə baxın. Deməli, uşaqların otağı təmiz. Burada qızım oynayır oyuncaqlarla. Ona görə belə töküb. Mən koridorum. Bu da mənim mətbəxim. Təmizləmişəm. Maşında paltarlarımı yuyulub onları eləyəcəm. O da undur. Qarışqa bişirəcəm ona görə. Baxın, mən bu çərçivəm elə xoşum gəlir buna. Bu banka podvala gedəcək. Bu da mənim ayna bəndim. Evet, düşürüm təmizləməyə. Belə. I let it in now, I let it in now. I get it out now, I let it out now. I let it in now, I let it in now. I let it out now, I let it out now. I let it out now, then I let it out now. I let it out now, then I let it out now. I let it out now, then I let it out now. I let it out now, then I let it out now. I just want me to be out, I let it in now. Let's share some make it out, I let it out now. Got it out, you out, I let it in now. Ya make it out, I let it down now. Obdi, tak manga enge mukte pias, la denai ra ta la. Whisky cola e tequila, la denai ra ta la. Chave si cante amare, hai de ta na. Ame santa le barbale, hai de ta na. Manga enge mukte pias, la denai ra ta la. Whisky cola e tequila, la denai ra ta la. Chave si cante amare, hai de ta na. Ame santa le barbale, hai de ta na. I let it out now. Mexicano stuck in the law. I let it now. Tu mezza me viola. I let it out now. I let it now. I let it now. I let it out now. I let it out now. I let it out now. I let it now. I let it out now. I let it out Queria não só deixar lá, I let it nada now. O som na cai make now, I let it now. É business sura make it out, I let it nada now. E tequila e anglamande, kama me te piao. Whisky cola iratia, aí então me te piao. Elo besoro de maraji, same piaule. Si me romnie kodo shavo, meter daule. Manga menge mukte pia, la denai ra ta la. Whisky cola iratia, la denai ra ta la. Le chave si cante amare, hai de ta na. Ame santa ele barbale, hai de ta na.
Chita, obedita, manga enge muktepia, swadinaira tatama, whisky cola y tequila, swadinaira tatama, shabe sikate amare, haydi gidip tadına, ame santayla barbare, haydi gidip tadına. Bitirdim işi, size bir daha hayatı neyledim göstereyim. Burada bilirsiniz ağac var idi. Kestim onu. Hayatı belə təmizlədim, ağacları daşıdım, tuğladım hamısını. Və işim bitdi. Hələlik.